Hər kəsə salam. Bu videoda kvadrat kök mövzusunun izahına baxacağıq. İlk öncə qeyd etmək istəyərdim ki, onlayn dərslərə qatılmaq istəyənlər üçün əlaqə nömrəsi qeyd olunub. Əlaqə nömrəsinin WhatsApp-ına, mesaj bölməsinə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. İlk öncə başlayaq n-ci dərəcədən kök və xassələrindən. A-nın n-ci dərəcədən kökü kök altında n-ci dərəcədən A kimi işarə edilir. Burada işarəyə bu kök işarəsi və yaxud da radikal, n-ə kökün dərəcəsi, A isə kök altı ifadə adlanır. Kökün dərəcəsi ya 2-yə bərabər, ya da 2-dən böyük qiymətlər ala bilər. Sadəcə və sadəcə natural qiymətlər almalıdır. A üstündə n bərabərdir B-də. Əgər n tək ədəd olarsa, istənilən A ədədinin n-ci dərəcədən yalnız bir həqiqi qiyməti var. Tutaq ki, x üstündə 3 ifadəsidir, bərabərdir mənfi 27-yə. Burada 3-cü dərəcədən kök altında mənfi 27 şəklində biz yaza bilərik və cavab mənfi 3-ə bərabər olacaq. Çünki mənfi 3-ü 3 dəfə biz əgər öz-özünə vursaq, cavabda elə mənfi 27 qiymətini almış olacağıq. Yəni, mənfi ədədlərin tək üslü qüvvətləri mənfi qiymət aldığına görə kökün dərəcəsi əgər tək dərəcədirsə, bu zaman mənfi qiymətlərin mənası var və yalnız bir həqiqi qiyməti var. Tutaq ki, baxaq, x üstündə 5 bərabərdir 32-yə. Burada 5-ci dərəcədən kök altında 32 şəklində yaza bilərik və bir dənə qiymət var, o da 2-yə bərabərdir. Çünki 2-ni 5 dəfə öz-özünə vursaq, cavabda 32-ni əldə etmiş olacağıq. Və yaxud x kubu bərabərdir 64. Yenə sadəcə bir qiyməti var. 3-cü dərəcədən kök altı 64 bərabərdir 4-ə. Və yaxud da x kubu bərabərdir mənfi 125. Yenə mənfidir, tək dərəcədən olduğuna görə 3-cü dərəcədən kök altı mənfi 125-dən kök çıxacaq mənfi 5. Yəni, A üstü n bərabərdir B-də, n tək ədəd olduqda, istənilən A ədədinin n-ci dərəcədən yalnız bir həqiqi qiyməti var. A üstü n bərabərdir B-də, əgər n cüt ədəd olarsa və burada da B sıfırdan böyük qiymət almalıdır. B cüt ədəd olarsa, onda A ədədinin n-ci dərəcədən 2 həqiqi qiyməti var. Və bu qiymətlər qarşılıqlı əks ədədlərdir. Məsələn, x kvadratı bərabərdir 16. Burada x-in 2 dənə qiyməti var. Biri x1 bərabərdir kök altında 16, digəri isə x2 bərabərdir mənfi kök altında 16 qiymətləridir. Yəni, x1 bərabərdir 4, x2 bərabərdir mənfi 4. Çünki mənfi 2-nin də kvadratı, mənfi 2 yox, mənfi 4-ün də kvadratı bizə müsbət 16 verir. Müsbət 4-ün də kvadratı bizə 16 verir. Ona görə deyirik ki, n cüt ədəd olduqda, yəni qüvvət cüt ədəd olduqda, A ədədinin n-ci dərəcədən 2 həqiqi qiyməti var. Və onlar bir-birinə əks qiymətlər alır. Başqa bir qiymətə baxaq. Tutaq ki, A üstündə 4 bərabərdir 625 qiymətidir. Burada A1 olur 4-cü dərəcədən kök altında 625. Burada cavabımız çıxır 5. Bir də A2 bərabərdir 4-cü dərəcədən kök altında mənfi 625. Oradan da cavab alırıq mənfi 5. B sıfırdan kiçik və n cüt ədəd olarsa, o zaman A-nın n-ci dərəcədən həqiqi kökü yoxdur. Yəni, A kiçikdir 0 və n cüt olarsa, n-ci dərəcədən kök altında A-nın mənası yoxdur. Tutaq ki, misal nümunəsinə baxaq. Kök altında 2x çıxılsın 6. Bu zaman deyirəm ki,
Yəni kiçik olmalıdır axı sıfırdan. Yazıram kiçikdir 0. Nə alıram? Əgər kök altı ifadə sıfırdan kiçik verilibsə, deməli elə kökün altındakı ifadə özü də sıfırdan kiçikdir. Adi tənlik kimi, bərabərsizlik kimi həll eləsəm 2x kiçik olur 6-dan, x da kiçik olur 3-dən. Və yaxud da biz bunu yazarıq, x daxildir, 3 müsbət sonsuzluq. Yəni 3 müsbət sonsuzluq aralığında qiymətlər alınan zaman kökün altındakı ifadə olur mənfi. Və əgər kökün dərəcəsi cütdürsə, bu zaman mənfi kök altında mənfinin mənası olmur. Çünki heç bir mənfi ədədin cüt dərəcədən qüvvəti, kvadratı, üstü 4, üstü 6 və s. qiymətlər mənfi qiymət ala bilməz. Bunun üçün hər zaman onun müsbət qiymət alması lazımdır. En cüt olarsa, əgər en cütdürsə, bu zaman eninci dərəcədən kök altında a-nın yalnız və yalnız a böyük bərabərdir 0 olduqda mənası var. Baxaq misala. Deyək ki, şərt verib ki, x-in hansı qiymətində kök altında 3x çıxılsın 5 ifadəsinin mənası var. Bu ifadənin o zaman mənası olar ki, 3x çıxılsın 5. Yəni bu kök altı ifadə 0-dan böyük və ya 0-a bərabər olsun. Hayl eləsək 3x böyük bərabərdir 5, x də böyük bərabərdir 5 bölünsün 3. Yəni 1 tam 3-də 1 qiymətini alır. Və yaxud da yaza bilərik, x daxildir. Qeyri-ciddi bərabərlik olduğuna görə mötərizəni qarmaq şəklində yazırıq. 1 tam 3-də 1 və müsbət sonsuzluq olur cavabımız. Birinci dərəcədən kök və onun xassələri bu qədər. Davam edək, kvadrat kök, hesabi kök, kub kök. Kvadratı a-ya bərabər olan ədədə a-nın kvadrat kökü deyilir. Hesabi kök isə mənfi olmayan ədədin eninci dərəcədən mənfi olmayan kökünə hesabi kök deyilir. Məsələn, a kvadratı bərabərdir 36. Burada a1 bərabərdir kök altında 36, a2 isə bərabərdir mənfi kök altında 36. Alıram a1-in müsbət 6-dır, a2-miz isə mənfi 6-dır. Burada a1 aldığımız a1 qiyməti a kvadratı bərabərdir 36-nın hesabi kökü adlanır. Hesabi kökü adlanır. Mənfi ədədin kvadrat kökü yoxdur. Kvadratı 0-a bərabər olan yeganə ədəd 0-ın özüdür. Kub köklər. Kubu a-ya bərabər olan ədədə a-nın kub kökü deyilir. Və 3-cü dərəcədən kök altında a kimi işarə olunur. Məsələn, 3-cü dərəcədən kök altında 1 bərabər olur 1-ə. 3-cü dərəcədən kök altında 8 bərabər olur 2-yə. 3-cü dərəcədən kök altında 27 bərabər olur 3-ə. Və sair şəklində qeyd edə bilərik. Və eyni zamanda mənfilər də yaza bilərik. Mənfi ədədlərində kub kökü var. Məsələn, 3-cü dərəcədən kök altında mənfi 125 bərabər olur mənfi 5-ə və s. Çox rəqəmli ədədlərlə kub kök almağa baxaq. Məsələn, bizə ədəd verilib 512. 512 ədədi. 512 ədədini ilk öncə vuruqlara ayırırıq. 2-yə bölünür, yenə 2-yə bölünür. Yəni 2 üstü 9-dur da 512. Düzdürmü? 2 üstü 9-dur. Bunları kub şəklində yazsam, neçə dənə 2 var burada? 1, 2, 3. Yəni 2 vur 2 vur 2 bizə 8 verir. Bunların əvəzinə 8 vur 8 vur 8 yaza bilərəm. O da bərabərdir 8-in kubu. Yəni 512-ni kub kökünü altına salsam, olacaq 3-cü dərəcədən kök altında 512 bərabərdir 3-cü dərəcədən kök altında 8-in kubu. Kublardan kök işarəsi gedir. Cavabda qalacaq 8. Və yaxud da başqa bir ədədə baxaq. 216. 216 2 vur 2 vur 2
vur 3, vur 3, vur 3 deməkdir. Yəni burada da birləşdirirəm. 2 ilə 3-ü birləşdirirəm, yenə 2 ilə 3-ü birləşdirirəm, yenə 2 ilə 3-ü birləşdirirəm. Nə alınır? 6 vur 6 vur 6. Yəni 6-nın kubu. İndi buradan yaza bilərəm ki, 3-cü dərəcədən kök altında 216 bərabərdir 3-cü dərəcədən kök altında 6-nın kubu. Kubla kök işarəsi gedir, yerdə qalır. Cavab 6. Başqa bir üsula baxaq. Bu birinci üsul idi. Başqa bir üsula baxaq. Tutaq ki, ədəd verib bizə. 74088. Burada sonuncu rəqəm 8-dir. Deməli, kub kökün sonuncu rəqəmi 2 olmalıdır. İlk öncə sağdan başlayaraq ədədin rəqəmlərini 3-3 ayırıram. 3-3 ayırsam, bu şəkildə bir ayrılış əldə edəcəyik. Bu zaman baxıram ki, 74 qaldı əvvəldə. 74-dən ən kiçik hansı ədədin kubu var? 64 var. Biz buradan kub kök ala bilirik. Böyük hansıdır? 125. Yəni 64 nəyin kubudur? 4-ün kubudur. 74 arada qalır. 125 isə 5-in kubudur. Yəni buradan çıxır ki, mən əgər bu 74-dən gedir, əgər mən bunu 74.000 və yaxud da 74.088 kimi götürsəm, həmin ədədlər, sağındakı və solundakı ədədləri də ona vurub artırmalıyım. Yəni 4 əvəzinə 40-ın kubu baxıram. 5 əvəzinə də 50-nin kubu şəklində baxıram. Yəni buradan belə aydın olur ki, 74.088 ədədi, əgər mən buradan kub kök alsam, 40-ın kubu ilə 50-nin kubu arasında yerləşəcək. Demək, təqribən 74.088 ədədinə deyərəm 42-nin kubu. Başqa bir nümunəyə də baxaq. Tutaq ki, verilsin ədəd bizə 157.464. Sonuncu rəqəm 4-dür. Deməli, kub kökün sonuncu rəqəmi də 4 olacaq. Burada dedim axı, 8-dir, sonuncu rəqəm 2 olacaq. Ona görə burada 42-yə yazdım. İndi burada ayırıram 3-3. 4 olduğuna görə sonuncu rəqəm neçə olmalıdır? Sonuncu rəqəm 4 olmalıdır. İndi baxıram ki, 157. 157 hansı 2 dənə kub ədədin arasında yerləşir? 125 ilə 216-nın. 125 5-in kubudur. 216 da 6-nın kubudur. İndi hər tərəfi ədədə bütöv yazsam əgər 157.464. Digərlərində ona vurmalıyam. Olur 50-nin kubu, 60-ın kubu. Ədədin sonuncu rəqəmi 4 olduğuna görə buradan deyə bilərəm ki, təqribən 54-ün kubu kimi götürə bilərəm. Yəni 157.464-ə deyərəm 54-ün kubu. Və s. Bu şəkildə böyük ədədləri də biz kub kök ala bilərik. Davam edək təqribi kök alma ilə. Ədədin təqribi kvadrat kökünün tapılması verilmiş ədədin təqribi kökünü kökü tam kvadratlar olan ədədlərin və ədəd oxunun köməyi ilə tapmaq mümkündür. Məsələn, kök altında 13-ə baxıram. Kök altında 13-dən təqribən kök almaq istəyirəm. Kök altı 13 ədədi tam kvadrat olan hansı iki ədədin arasında yerləşir? Kök altında 9 ilə kök altında 16 arasında yerləşir. 9-dan 3 çıxır. 16-dan da 4 çıxır. Burada belə deyək. Nəyə baxıram? 9-dan 13-ə. 9-dan 13-ə. Neçə vahid var? 4 vahid. Bəs 9-dan 16-ya neçə vahid var? 7 vahid. 9-dan 16-ya da 7 vahid ədəd var. Yəni, bu 4 vahid olur kəsr hissənin surəti. 7 isə olur kəsr hissənin məxrəci. Yəni, kök altında 13-ü mən yazanda yazıram təqribən 3 tam. Çünki 3 ilə 4-ün arasında yerləşir. 3 tam. Məxrəc hara oldu? 7. Surət də 4.
Yəni təqribən olur 3,7-də 4. 4-ü hardan almış oldum? 13-dən 9 çıxdım. 7-ni hardan almış oldum? 16-dan 9 çıxdım. Bu şəkildə təqribən kök ala bilərik. Başqa bir nümunəyə baxaq. Tutaq ki, kök altında 56-ya baxıram. 56 49 ilə 64-ün arasında yerləşir. Yazıram kök altında 49. Kök altında 64. 49-dan 7 çıxır. 56 hələ ki yerində qalsın, 64-dən 8 çıxır. Deməli kök altında 56 təqribən 7 tam neçəsi olmalıdır? İndi baxaq görüm kəsrin surət və məxrəci nədir? 49-dan 56-ya neçə vahid var? 49-dan 56-ya 7 vahiddir. Bu surətdir. Bəs 49-dan 64-ə neçə vahid var? 15 vahid. Bu da kəsrin məxrəcidir. Demək, məxrəc 15-dir, surət 7-dir. Təqribən deməli kök altında 56-dan 7 tam 15-də 7 qiymətini almaq olar. Davam edək kök düsturları ilə. A üstündə n-də 1 bərabər n-ci dərəcədən kök altında a-ya. Məsələn, misal nümunəsinə baxaq. 25 üstündə 2-də 1 bərabərdir 2-ci dərəcədən kök altında 25-ə. Kök nə çıxır? 5. Və yaxud 27 üstündə 3-də 1. Nə deməkdir? 3-cü dərəcədən kök altında 27. Kök nə çıxacaq? 3 çıxacaq. Daha sonra a üstündə n-də m bərabərdir n-ci dərəcədən a üstündə m-ə. O da bərabər kök altında n-ci dərəcədən a-nın ümumi qüvvətində m. Belə baxıram. Tutaq ki 32-nin üzərində verib bizə 5-də 3. Bu zaman 5 yazılır kökün dərəcəsinə. Surətdəki 3 isə yazılacaq ədədin dərəcəsinə. Olur 5-ci dərəcədən kök altında 32-nin kubu. Buradan da yaza bilərəm ki 5-ci dərəcədən kök altında 32-nin ümumi kubu şəklində yaza bilərəm. Oradan da 32 nə deməkdir? 2 üstündə 5 deməkdir. Yəni bunu mən yazaram 2 üstündə 5-in ümumi kubu. Bu 5'lər gedir kök işarəsi ilə qalır 2-nin kubu. Oradan da alırıq ki cavab 8-dir. Daha sonra n-ci dərəcədən kök altı a vur b-ni n-ci dərəcədən kökdə a vurulsun n-ci dərəcədən kökdə b şəklində yaza bilərik. Nə deməkdir? Tutaq ki kök altında 12-dir. Biz bu kök altında 12-ni parçalaya bilərik. Tutaq ki yazaram 12 parçalayaram, yazaram 4 vurulsun 3 şəklində. 4-dən kök çıxır. Məsələn 2, amma 3-dən çıxmır. 2 kök altında 3 şəklində saxlaya bilərik. Və yaxud başqa bir misal baxaq. Tutaq ki kök altında 12 vurulsun kök altında 3 ifadəsi verilir. Burada da birləşdirə bilərəm. Yazaram kök altında 36. 36-dan nə çıxır çölə? 6 çıxır. Bu şəkildə misalları həll edə bilərik. Daha sonra n-ci dərəcədən kök altında b-də a-dır. Burada kökləri ayıra bilərəm. N-ci dərəcədən kök altında bölüncüsün n-ci dərəcədən kök altında b yaza bilərik. Sadəcə fikir verməliyik ki b sıfırdan fərqli olsun. Çünki b məxrəcdədir. Məxrəc sıfıra bərabər ola bilməz. Əgər məxrəc sıfıra bərabər olsa deyirik ki həmin kəsirin mənası yoxdur. Tutaq ki verilib kök altında 98 bölünsün kök altında 2. Burada hər iki kökün dərəcəsi ikinci dərəcə olduğuna görə, yəni eyni olduğuna görə onları birləşdirə bilərəm. Yazaram 98 bölünsün 2. 98-i 2-yə böləndə alırıq 49. Kök altında 49-dan da kök çıxır 7. Daha sonra baxırıq növbəti düstura. N-ci dərəcədən kök altında yenə k-cı dərəcədən kök altında a şəklində. Burada köklərin dərəcəsini bir-birinə vurub bir kök altına birləşdirə bilərik. Və yaxud da kəsir şəklində qüvvətdə yaza bilərik. Məsələn, baxaq. Tutaq ki, 2-ci dərəcədən kök altında, 3-cü dərəcədən kök altında 15 ifadəsi verilir və bizdən sadələşməyi istənilir. Baxıram, burada dərəcə 2-dir, yazılmayıbsa digərində 3-dür. 2 ilə 3 nədir? 6. Yazaram 2 vurulsun 3, kök altında birbaşa 15. O da bərabərdir 6-cı dərəcədən kök altında 15. Qüvvət kimi yazmaq istəsəm əgər yazaram ki 15 üstündə 6-da 1. Və yaxud da bunları parçalayaram. Yazaram 15 üstündə 2-də 1. Bir də üstündə 3-də
1 şəklində qeyd edə bilərik. Digər bir düsturda n'inci dərəcədən kök altında a vurulsun. Yenə həmin kökün altında n'inci dərəcədən kök altında b. Bu zaman hər ikisini bir kökün altına birləşdirə bilərəm. Sadəcə ikinci kökün dərəcəsi m idi. Həmin m-i ümumi kökün dərəcəsinə vururam və n'inci dərəcədən kök altındakı ədədə də əlavə edirəm. Tutaq ki, baxaq. Kök altında ikinci dərəcədən kökün altında 5 vurulsun. Üçüncü dərəcədən kök altında 2 ifadəsi verilib. Biz bunu yaza bilərik. Burada birində 2'dir. Kök birində kökün dərəcəsi 2'dir, birində 3'dür. Bunu yazıram. 2 vurulsun 3 kök altında 5'in kubu vurulsun 2 şəklində. O da bərabərdir 6-cı dərəcə 250'ye bərabər olur. Və yaxud da yaza bilərik bunu qüvvət şəklində. Qüvvət şəklində yazsam əgər, tutaq ki, buradan birbaşa yazıram. Bərabər olacaqdır. 5'in üstündə 2'də 1 vurulsun 2'nin üstü 3'də 1, bir də 2'nin üstü 2'də 1 şəklində. Bu da bərabərdir. 5'in üstü 2'də 1 vurulsun 2 üstündə 6'da 1'ə. Onu da əgər orta məxrəcə gətirsəydim, olacaq da 5 üstündə 6'da 3 vurulsun 2 üstündə 6'da 1. Birləşdirsəm əgər, olacaqdır 125 üstü 6'da 1. 125 hardan gəldi? Burada qüvvətdəki 3'ü 5'in üzərinə gətirdim. 5'in kubu şəklində baxdım. Sonra hər ikisi 6'da 1, 6'da 1 şəklində qaldılar. Belə deyək də. 6'da 1 yazdım. O da 125 üstü 6'da 1 vurulsun 2 üstü 6'da 1. Bərabər olur. 125'də 2'ye vuranda olur. 250 üstündə 6'da 1. Davam edək digər düsturla. N'inci dərəcədən kök altında a üstündə m bərabərdir. Həm kökün dərəcəsini, həm də kök altı ifadənin dərəcəsini eyni bir ədədə vura bilərik. Tutaq ki, 4-cü dərəcədən kök altında 25 ədədi verilib. Burada 4-cü dərəcədən kök altında 25 nədir? 5'in kvadratı. Bu şəkildə yazdım. Həm 4'ü, həm də 2'ni ilk öncə burada ixtisar edə bilərəm. Olacaq, kökün dərəcəsi 2 qalacaq. 5 üzərindəki 2 isə gedəcək, ixtisar getdi. Qaldı kök altında 5. Daha sonra yəni həm vura bilərik, həm də bölə bilərik. Düsturda vurma ilə verilmişdi. Vurulmuşdu eyni bir ədədə. Misalda isə mən böldüm. Baxaq növbəti düstura. N'inci dərəcədən kök altında a vurulsun m'inci dərəcədən kök altında b. Köklərin dərəcəsi fərqlidirsə, onları ortaq bir ədədə vurub, yəni birləşdirib, eyniləşdirib bir kökün altından sala bilərik. Tutaq ki, kök altında 5 vurulsun 3-cü dərəcədən kök altında 2'ni verib. Bunları hər ikisini 2 vuruc 6-cı dərəcəyə gətirə bilərəm. Bu olacaq 2 vurulsun 3 kök altında 5'i nəyə vurmuşam? 3'ə. Burada isə 3-cü dərəcədən kök altı 2 üstündə 2 olacaq. Bu da bərabərdir. 2 də var burada. Olacaq 6-cı dərəcədən kök altında 5'in kubu vurulsun 6-cı dərəcədən kök altında 2'nin kvadratı. Bir kökün altına da salsam olacaq 6-cı dərəcədən kök altında 5'in kubu 125 ilə 8'ə vursaq olacaq 500. 2'nin kvadratını daha sonra 4'ə vuracağım, olacaq 500 şəklində. Növbəti n'inci dərəcədən kökdə a-nı bölüb m'inci dərəcədən kökdən b-yə. Bu zamanda yenə onların köklərini bir kökdə birləşdirmək istəyirəmsə, qüvvətlərini bərabərləşdirməliyəm. Məsələn, baxaraq 3-cü dərəcədən kök altında 4 bölünsün 2-ci dərəcədən kök altında 5 bərabərdir. Bir kökünü birləşdirirəm, 2'ni vururam 3'ə, çünki birinin kökü qüvvəti 3'dür, birinin isə 2'dir. Dərəcəsi. Burada olacaq 4'ün kvadratı, burada olacaq 5'in kubu. Nəyə vurmuşamsa kökünü qüvvətə də ona əlavə edirəm. Bərabər olur 6-cı dərəcədən kök altında 4'ün kvadratı 16'dır, 5'in kubu da 125. Bu şəkildə kök düsturlarından hamısına nümunələrlə baxdıq. Davam edirik sonsuz kök düsturları ilə. Sonsuz kök düsturları tutaq ki, birinə baxıram hasil şəklində verib. N'inci dərəcədən kök altında a vurulsun n'inci dərəcədən kök altında və s. sonsuz şəkildə davam edirsə, burada kökün dərəcəsinə n-1 yazaraq a-nı kök altda saxlayıb həll etmək olar. Və yaxud da kökün dərəcəsi sayı 2 verilib. İkinci dərəcədən kök altda sonsuz şəkildə köklər davam edirsə, bu zaman 2 çıxılsın bir kök altında a-dır. 2'dən 1 çıxıran 1'dir. Kökün dərəcəsində 1 olmaz. Cavab elə olur a-nın özü.
Bölmədə isə qüvvətin üzərinə 1 gəlirik. Eyni qaydada tutaq ki, ikinci dərəcədən A-lar bir-birinə bölünüb kök altında, 2 üstəgəl 1 kök altında, o da üçüncü dərəcədən kökdə A şəklində alınır. Nümunələrə baxaq. Tutaq ki, verilib 3-cü dərəcədən kök altında 64, vurulsun 3-cü dərəcədən kök altında 64, vurulsun yenə nöqtələr. Tutaq ki, bu şəkildə bizə bir sonsuz kök düsturu verir. Bu zaman nə etmək lazımdır? Qüvvətdə dərəcədə 3-dən 1 çıxıram, 64 olduğu kimi qalır. Bərabərdir. İkinci dərəcədən kök altında 64, 2-ni yazmaq əslində olmaz, amma izah üçün yazıram. Buradan da kök çıxır 8. Və yaxud da belə deyə bilərik. Tutaq ki, 3-cü dərəcədən kök altında 64 verib, kök altında 64. Bu şəkildə bizə sonsuz kökü verib. Buna deyirik x. X ilə işarə edirik. Hər tərəfi də kuba yüksəldirəm. X-a bərabər edirəm, hər tərəfi kuba yüksəldirəm. Birinci, buradakı 3-cü dərəcədən kök gedəcək. Bu kök getmiş olur burada. Olur 64 vurulsun 3-cü dərəcədən kök altında. 64 vurulsun 3-cü dərəcədən kök altında 64. Burada çoxlu nöqtələr olduğuna görə bayaq sadəcə ikisini yazmışdım. Vurulsun və s. Bərabər olur x-in kubuna. İndi bu hissəni x-a bərabər eləmişdim axı. Yenə eyni qayda bu hissə nədir? X-a bərabərdir. Yəni alıram ki, 64 vurulsun x bərabər x-in kubuna. Buradan x-in kubunu tapsam nəyə bərabər olacaq? X-in kubu daha doğrusu çıxılsın. Bir tərəfə yığıram bunları. X-in kubu çıxılsın 64x bərabər olur 0-a. Vuruqları ayırsam olur x vurulsun x kvadrata çıx 64 bərabərdir 0. Buradan da x bərabərdir 0, x bərabərdir plus minus 8 şəklində qiymətləri alırıq. Cavab da müsbət 8 götürülür. Cavab müsbət 8 olur. İndi baxaq praktik üsula. Tutaq ki, A ədədi 2 ardıcıl ədədin hasilidir. Məsələn, 20 ədədini götürürüm. 20 nədir? 4 vurulsun 5-dir. 4 ilə 5 ardıcıl natural ədədlərdir. Bu zaman A-nı göstərə bilirik. A bərabərdir n vurulsun n üstəgəl 1 şəklində. Ardıcıl natural ədədlər olduğuna görə. Bu zaman kök altında A üstəgəl kök altında, A üstəgəl kök altında və s. belə sonsuz şəkildə bir düstur veribsə, toplananda n plus 1 deyə bilirəm. Çıxmada isə sadəcə n götürə bilirik. Tutaq ki, bizə misal verib, kök altı 20, üstəgəl kök altı 20, üstəgəl kök altı 20. Üstəgəl işarələri olduğuna görə biz bu misalın cavabını bərabər edirik 5-ə. Çıxma işarələri olduğunda isə bərabər edirik 4-ə. Və yaxud da hər tərəfi deyim 2-ə, x-a bərabər edirik. Tutaq ki, verib kök altında 20, bir saniyə. Verib kök altında 20, üstəgəlinsi yenə kök altında 20, üstəgəl kök altında 20, üstəgəl nöqtələr. Bu ifadə bərabərdir, x yazırıq. Yəni, x-a bərabər edirik. Və hər tərəfi kvadrata yüksəldirəm. Olur 20 üstəgəl, yenə kök altında 20, üstəgəl kök altında 20, üstəgəl nöqtələr. Bu şəkildə bərabər olur x-in kvadratına. X-in kvadratına bərabərdir. Bu kök altında ifadəni x-a bərabər eləmişdim axı. Olur 20 üstəgəl x bərabərdir kök altında x. İndi hər ikisini bir tərəfə yığıram. Olur x kvadrata çıx x çıxılsın 20 bərabərdir 0. Buradan alıram ki, x1-in 5-dir, x2 isə mənfi 4-dür. Yəni hasil mənfi 20-dir, cəm isə müsbət 1-dir. X da 0-dan böyük olduğuna görə biz cavabı x bərabərdir 5 götürürük. Mənfi 4 kənar kök olmuş olur burada. Başqa bir qeyd olaraq baxaq ki, tutaq ki, kök altında A üstəgəl kök altında, A üstəgəl kök altında veribsə bu şəkildə cəmlə sonsuz kök düsturu. Bu zaman birbaşa düsturda yaza bilərik A-nın yerinə bu şəkildə qiymət. Yəni 1 üstəgəl kök altında 4 A üstəgəl 1 bölünsün 2. Çıxma varsa əgər sadəcə burada mənfi 1 yazaraq kök altdakı həmin A-nı gətirib düsturda yerinə qoyaraq sonsuz kök düsturuna görə həll edib cavabı tapa bilərik. Davam edək kök işarəsi daxil olan ifadələrin çevrilməsinə, vuruğun kök işarəsi altına çıxarılması, vuruğun kök işarəsi altına salınmasına. Tutaq ki, cüt dərəcədən 2 nə deməkdir? Cüt ədəd deməkdir. Cüt dərəcədən kök altında A üstü 2n vurulsun B var.
Hər zaman bərabər olur bu ifadə. Modulda A vurulsun 2n dərəcədən kök altında B-yə. Burada B olmalıdır sıfırdan böyük. Şərtləri var. A sıfırdan böyük ola bilər, A sıfırdan kiçik ola bilər. Da ki, A sıfırdan böyük olarsa əgər 2n dərəcədən kök altında A üstündə 2n vurulsun B bərabər olur A vurulsun 2n dərəcədən kök altında B. Yəni A olduğu kimi çıxdı çölə. Məsələn, x böyükdür 1-dir. Bizə belə bir misal verib. Kök altında da ki, x kvadratı çıxılsın 2x üstəgəl 1 bölünsün x üstəgəlsin 2-nin kvadratı. Bərabərdir. Surətdə nəyin açılışıdır? Surət x çıxılsın 1-in kvadratının açılışıdır. Məxrəcdə olduğu kimi hələ ki saxlayıram. X üstəgəl 2-nin kvadratı. Kvadratlar olduğuna görə surətdə x minus 1 qalır. Məxrəcdə x plus 2 qalır. Yəni kök altından çıxartdım. Bu 2 ilə bu kvadrat getdi. Bu 2 ilə də bu kök getdi. Cavabda x üstəgəl 2-də x minus 1 şəklində aldıq. İkinci, A kiçikdir 0 şərtinə baxıram. A sıfırdan kiçik olarsa 2n dərəcədən kök altında A üstündə 2n vurulsun B-dən bərabərdir. Mənfi A vurulsun 2n dərəcədən kök altında B çıxır. Məsələn, şərt verib ki, x kiçikdir y-dan. Kök altında, məsələn, x çıxılsın y-ın kvadratı bölünsün, x üstə gəlsin y-ın kvadratını verib bizə. Bu zaman modulda çıxardıram, x çıxılsın y-ı çölə. Çünki bu kvadratla bu kök getməlidir. Gedəndə mənfi çıxa bilməz axı, ona görə modulda çıxardıram. Yəni modulda x minus y çıxardıram və x plus y da yerində qalır. Moduldan çıxaranda bunların yeri nə olmuş olacaq? Qarşı mənfi atılır, yerləri dəyişir. Birbaşa y çıxılsın x şəklində yazırıq bu tənlikdə. Məsələn, başqa misal nümunələrinə baxaq. Bunu biraz aşağı çəkək. Da ki, belə bir misal verib bizə. Misallara baxaq. Kök altında 12. Bu kök altında 12-ni 4 vurulsun 3 şəklində yaza bilərəm. 4-dən kök çıxır 2, 3 qalır kökün altında. Və yaxud 4-cü dərəcədən kök altında 243. 243-ü yazaram 81 vurulsun 3 şəklində. 81 nə üstü 4? 3 üstü 4. Buradan 3 çıxır. 4-cü dərəcədən kök altında 3 qalır yerində. Və yaxud da şərt verib ki, x kiçikdir 0-dan. Kök altında x kubunu çıxartmalıyam. Bu zaman yazıram kök altında x kvadratı vur x. Axı ikinci dərəcədir. X kvadratı vur x kimi yazıram. X kvadratı modulda x kimi çıxır çölə. Digər x qalır kökün altında. Modulda şərtdə mənfi verdiyinə görə bizə, şərtdə mənfini verdiyinə görə bu modula mən yazıram mənfi x kök altında x. Yəni modulda mənfi çıxartmadım. Şərtdəki o kiçikdir 0-ı modul ifadədəki əksini ifadənin qarşısına çıxartdım. Və yaxud da başqa bir misala baxıram. Y böyükdür 0 verib bizə. 4-cü dərəcədən kök altında y üstü 5-dir. Bərabərdir 4-cü dərəcədən kök altında y üstü 4 vurulsun y yazıram. Burada y-ın biri çıxır çölə. Böyük 0-dan böyük olduğuna görə digəri 4-cü dərəcədən qalır kökün altında. Əgər kökün dərəcəsi tək dərəcədənsə 2n plus 1 tək ədəd deməkdir. Tək dərəcədən kök altında a üstü 2n plus 1 vurulsun b varsa, burada a-nı olduğu kimi çıxardıram çölə. Yəni mənfisinə, müsbətinə baxmırıq, çünki tək dərəcədəndir. Digər b ədədi isə elə həmin dərəcədən, yəni tək dərəcədən qalır kökün altında. Sadəcə burada bilmək lazımdır ki, a da b də həqiqi ədəddir, amma kökün dərəcəsi n isə natural ədəd olmalıdır. Məsələn, misala baxaq. Dax ki, 3-cü dərəcədən kök altında 4 verib bizə. Bunu necə mən, daha doğrusu 3-cü dərəcədən kök altında a üstü 4 yazaq ən yaxşısı. Bərabər ol. Bunu yazaram 3-cü dərəcədən kök altında a-nın kubu vurulsun a yazaram. A kubu ilə 3-cü dərəcə gedir, qalır a kök altında 3-cü dərəcədən a şəklində. Yəni mənfi olduğuna görə heç nə etmədim, olduğu kimi çıxartdım çölə. Baxaq, vuruğun kök işarəsi altına salınması. Əgər a, yəni kökün altına salacağımız ədəd
sıfırdan böyükdürsə, yəni müsbətdirsə, bu zaman olduğu kimi salırıq həmin dərəcədən kökün altına. Yəni yazıram burada 2n dərəcədən kök altında a üstündə 2n vurulsun b. Heç nə eləmədik. Məsələn, misal nümunəsinə baxaq. Tutaq ki, 3-cü dərəcədən kök altında 2 bərabərdir. Kökün altında dərəcə neçədir? 2. Olur 3-ün kvadratı vur 2. O da bərabərdir. 9 vur 2 kök altında 18. Və yaxud da 2 4-cü dərəcədən kök altında 3 bərabərdir. 4-cü dərəcədən kök altında dərəcə 4 olunur. 2 üstü 4 yazıram. Vurulsun 3. 2 üstü 4 16'dır. 16'ını da 3'e vuranda olur 48. Olur 4-cü dərəcədən kök altında 48 və s. bu şəkildə çoxlu nümunələr göstərmək olar. Baxıram a kiçikdir 0 şərtinə. Bir də bir şey də qeyd edeyim. Bizə verə bilər ki, x 0-dan böyükdür. X 0-dan böyükdür və x vurulsun kökdə x. X-i kökün altına salmalıyam. Yenə eyni qayda olur kök altında x kvadratı vur x. O da bərabərdir x-in kubu. Yəni heç nə dəyişmir. Baxıram a-nın 0-dan kiçik olan halına. A 0-dan kiçikdir və həmin a-nı cüt dərəcədən kökün altına salmaq lazımdır. Bu zaman həmin mənfini kökün içərisinə daşıya bilmərik. Ona görə onun mənfini çöldə saxlayıram. İkinci dərəcəmiz yerində qalır. A üstündə 2n vurulsun b şəklində ədədi kök işarəsi altına daxil etmiş oluruq. Yəni, şərtdə bizə verilən mənfini kökün qarşısında saxladıq. Kökün içərisinə sala bilmədik, salmadıq. Misal nümunələrinə baxaq. Tutaq ki, veri 5 kök altında 2. Ədəsi mənfi 5 kök deyək ki. O da bərabərdir. Mənfini olduğu kimi yerində saxlayıram. Kökün dərəcəsi 2-dir. Yazıram 5-in kvadratı vurulsun 2 bərabərdir. Mənfi kök altında 50. Başqa bir nümunəyə baxaq. Tutaq ki, x-i 0-dan kiçik verib. X kiçikdir 0, yəni mənfidir. Bu nə deməkdir? X vurulsun kökdə x-i. Kökün altına salanda mənfisini saxlayıram çöldə. Yazıram x kvadratı vur x. O da olur mənfi kök altında x-in kubu. Və s. Və yaxud da kökün dərəcəsi tək ola bilər. A vurulsun, yəni a-nı 2n plus 1 dərəcədən tək dərəcədən kökün daxilinə salmalıyıq. Bu zaman yazıram ki, kökün dərəcəsi olduğu kimi qalır tək dərəcədən. A-nı birbaşa həmin dərəcədə yüksəldirəm, salıram kökün altına. Yəni başqa heç nə etmədik. Tutaq ki, baxaq misal nümunəsinə. 5 vurulsun 3-cü dərəcədən kök altında 2 verib 5-i salmalıyıq kökün içərisinə. 3-cü dərəcə yerində qalır. 5-i həmin dərəcədən qüvvəti yüksəldib kökün altına salırıq. O da olur 3-cü dərəcədən kök altında 250. Bu şəkildə. Və yaxud da mənfidir ədəd. Mənfi 4. Tutaq ki, 3-cü dərəcədən kök altında 3 verib. Mənfini də birbaşa kökün içərisinə salacağım. Çünki dərəcə nədir? Tək dərəcədir. Olacaq 3-cü dərəcədən kök altında mənfi 4-ün kubu vurulsun 3. Vurulsun 3. O da bərabərdir. 3-cü dərəcədən kök altında mənfi 192. Və s. Vuruğun kök işarəsi altına salınması və ya kök işarəsi altından çıxarılması üsullarından ən çox ədədlərin müqayisəsi zamanı istifadə edilir və bu şəkildə də onları kök işarəsi altına salıb və yaxud da kök işarəsi altından çıxara bilərik. Davam edək. Kökaltı ifadələri eyni olan ifadələrin çevrilməsi. Yalnız kökaltı ifadələri eyni olan və bərabər dərəcəli və ya bunlara gətirilə bilən ifadələri toplamaq və ya çıxmaq mümkündür. Məsəl üçün, n kökdə a üstə gəlinsin m kökdə a ifadəsi verilibsə, burada bir növ kökdə a-nı mötərizənin xaricinə çıxarıb n üstə gəl m şəklində toplamaq olar. Məsələn, 3 kökdə 5 üstə gəlinsin 4 kökdə 5. Biz bunu 7 kökdə 5 şəklində toplaya bilərik. Yəni bir növ sanki kökdə 5-ə biz burada bir baxırıq məchul kimi, x kimi. Necə ki 3x üstə gəlsin 4x bizə 7x verirdi.
eyni qayda ilə 3 kökdə 5 üstə gəl 4 kökdə 5 də bizə 7 kökdə 5 verir. Və yaxud başqa bir ifadəyə baxaq. Kök altında 50 üstə gəlsin kök altında 8 çıxılsın kök altında 2. Görürəm ki, burada kökün dərəcəsi eyni olsa belə kök altı ifadələr fərqlidir. Amma gətirilə bilər kökdə 2-yə məsəl üçün. Kök altında 50-ni 25 vurulsun 2 şəklində yazaram. Üstə gəl kökdə 8-i 4 vurulsun 2 şəklində yazaram. Kökdə 2-si olduğu kimi qalır. 25-dən kök çıxır 5, 5 kökdə 2 qalır. 4-dən kök çıxır 2, 2 kökdə 2 qalır. Çıxılsın kökdə 2. Burada da kökdə 2-ni demək çıxarıram. Qalır 5 üstə gəl 2 çıxılsın 1. Bərabərdir 6 kökdə 2 şəklində misalımız həll olur. Amma başqa şəkildə bilibsə, tutaq ki, dərəcə eynidir, amma kök altı ifadə fərqlidir. Məsəl üçün, kök altında 3 üstə gəlsin kök altında 2. Biz bunları toplaya bilmərik. Olduğu kimi də qalacaq. Və yaxud kökdə 4 çıxılsın kökdə 2. Kökdə 4 yazmayayım, çünki kökdə 4 alınır. Kökdə 7 yazım. Kökdə 7 çıxılsın 2. Olduğu kimi qalmalıdır. Və s. Yəni, əgər dərəcə eyni olsa belə, kökaltı ifadələr fərqli qiymətlər alırsa, fərqli ədədlərdirsə, onları toplayıb çıxmaq mümkün deyil. Keçək 2 qat radikala. 2 qat radikal kök altında A plus minus kök altında B şəklində verilən ifadələr deyilir. Məsələn, 2 qat radikallar misal olaraq kök altında 4 çıxılsın 2 kökdə 3 və yaxud da kök altında 8 üstə gəlinsin 2 kök altında 15 və s. kimi yaza bilərik. Məsələn, misal nümunələrinə baxaq. Tutaq ki, kök altında 19 çıxılsın kökdə 9 şəklində bir 2 qat radikal verilib. Burada ən içəridəki kökdən başlayaraq sadələşdiririk. Kökdə 19-dan işimiz yoxdur. Kökdə 9-dan nə çıxır? Kökdə 3 çıxır. 19-dan 3 çıxanda qalır 16. 16-dan da kök çıxır 4. Yəni bu şəkildə sadələşdirə bilərik. Və yaxud kök altında 5 çıxılsın kök altında 11-in kvadratını bizdən sadələşdirməyimiz istənir. Bu zaman üstə gəlsin kök altında tutaq ki olsun 2 çıxılsın kökdə 11-in kvadratı. Bunu bizdən həll etməyimizi istəyir. İlk öncə bilirik ki, bu kvadratla bu kök bir-birini aparır. Sadəcə olaraq fikir vermək lazım ki, kökün altından mənfi çıxması. İlk öncə mənfi radikalla kvadratı işarəsini aparıram. Modulda ifadələri çıxarım. Cölə qalır 5 çıxılsın kök altında 11. Üstə gəlinsin modulda 2 çıxılsın kök altında 11 bərabərdir. 5-i kökün içərisinə salsam nə olacaq? 25. 25-dən, yəni kökdə 25-dən kökdə 11 çıxsam işarə müsbət olacaq. Ona görə bunu olduğu kimi saxlayıram. 5 çıxılsın kök altında 11 üstə gəl. 2 kökdə 4 deməkdir. 4-dən 11 çıxsam mənfi olacaq. Ona görə onların yerini dəyişirəm. Olur kökdə 11 çıxılsın 2 bərabərdir. Burada baxıram ki, kökdə 11-in biri mənfi, biri müsbətdir. İslah oldular. 5-dən də 2 çıxanda alınır cavabda 3. Və s. bu şəkildə biz 2 qat radikalları həll edə bilərik. 2 qat radikala düstur versək əgər, yazarıq ki, kök altında A plus minus kök altında B şəklində bizə bir 2 qat radikal verilib. Bərabərdir. Kök altında A üstə gəlsin kök altında A kvadratı çıxılsın B bölünsün 2 plus minus yine kök altında A çıxılsın kök altında A kvadratı çıx B bölünsün 2. Tutaq ki, misala baxaq. Kök altında 3 üstə gəl kökdə 5 bərabərdir. Kök altında 3 üstə gəlsin kök altında 3'ün kvadratı çıxılsın 5 yazıram. Bölünsün 2 üstə gəl. Kök altında 3 çıxılsın. Kök altında 3'ün kvadratı çıxılsın 5 bölünsün 2 bərabərdir. Birinci ifadənin cavabı olur. Kök altında 2'də 5. Digər ifadənin cavabı olur 2'də 1. Bunda kökdə 2'də kökdə 5 üstə gəlinsin kökdə 2'də 1 şəklində parçalaya bilərəm. Buradan da
Kökdə 2-ni ortaq məxrəci götürürəm. Surətdə olur kökdə 5 üstə gəlinsin 1. Keçək mürəkkəb kök düsturuna. Mürəkkəb kök düsturunda, mürəkkəb kök düsturunun çıxarılışında, daha doğrusu çıxarılışında müxtəsər vurma düsturlarının tətbiqindən istifadə edə bilərik. Yəni A-ya deyirəm M üstə gəlinsin N, B-yə deyirəm M vurulsun N. Kök altında A plus minus 2 kökdə B-ni yaza bilərəm modulda kök altında M plus minus kök altında N şəklində. M də N də natural ədədlərə aid olmalıdır. Düsturun alınması hardan gəlir? Yəni düstur hardan alınır? Ona baxaq. Kök altında tutaq ki, verilib bizə kökdə M plus minus kök altında N'in kvadratı verilib. Doğrudur mu? Bilirik ki, bu mötərizənin kvadratının açılışı necə olur? Kökdə M-in kvadratı üstə gəlinsin kökdə N'in kvadratı plus minus 2 vurulsun onların hasili. Hasilin 2 misli belə deyil. Bərabərdir. Buradan da bilirəm ki, əgər heç bu hissəni açmasaydım, bu kvadratla bu kök ixtisar olacaqdı. Yəni gedəcəkdi, aparacaq bir-birini. Nə qalacaqdı? İkinci dərəcə olduğuna görə modulda kök altında M plus minus kök altında N qalacaqdı. İndi misalla daha aydın şəkildə baxaq bu misala. Tutaq ki, bizə verib kök altında 8 üstə gəlinsin 2 kök altında 15. Fikirləşirəm ki, onlar hansı iki ədəddir ki, cəmi 8-ə bərabərdir. Hasili isə 15-ə bərabərdir. Buradan tapıram ki, ədədlərdən biri 3-dür, digəri isə 5-dir. Ədədlərimin biri 3, biri 5-dir. İndi gətirirəm. Buradakı düsturda ədədləri yerinə yazıram. Bərabər kök altında. Birinci ədədim 3 idi. Yəni kökdə 3-ün kvadratı üstə gəlinsin kökdə 5-in kvadratı üstə gəlinsin 2 vurulsun kök altında 3 vurulsun 5 şəklində yazdım. O da bərabər kök altında 3 üstə gəl 5 üstə gəlinsin 2 kök altında 15. Doğrudur mu? Yəni bizə veriləni almış olduq. Yəni bura bizə lazım deyil, bizə açılış lazım idi. Ona görə yazıram bərabərdir. Kök altında 3 üstə gəlinsin kök altında 5. Yəni kök altında 8 üstə gəl 2 kökdə 15-i kökdə 3 üstə gəlsin kökdə 5 şəklində yaza bilərəm. Başqa bir misala baxaq. 2 verilməsin burada. Kök altında 7 üstə gəlsin kök altında 24. Baxıram ki, düsturun ikisi verilməyib. Bu ikini buradan ayıra bilərəm. Və yaxud da ki, belə verilsin. Misal, kökdə 7 üstə kökdə 24 çıxılsın, 7 çıxılsın kökdə 24 şəklində. Bərabər 7 üstə kökdə 24 necə yaza bilərəm? Birinci buradan bu 24-dən 2-ni ayıram. Çünki düsturda mənə 2 lazım idi. Yazıram 7 üstə gəlsin. 24 nə deməkdir? 24 4 vurulsun 6 deməkdir. 4-dən də kök çıxır 2. Bunu yazıram 2 kök altında 6 çıxılsın. Burada da yazıram 7 çıxılsın 2 kök altında 6 şəklində. Bərabərdir. İndi hansı ədədlərdir ki, onların cəmi 7-dir, hasili isə 6-dır. Elə buradan baxıram ki, 6 ilə 1-in cəmi 7-dir, 6 ilə 1-in hasili isə 6-dır. Eyni qaydada həmin ədədlər olduğuna görə cəm 7-dir, hasili isə 6-dır. Yazıram bərabərdir. İndi burada nə yazmalıydıq? 6-nın kvadratı, yəni kökdə 6-nın kvadratı, üstə gəl kökdə 1-in kvadratı birbaşa yazıram. Üstə gəlinsin 2 vurulsun 1 vur 6 şəklində biz bu misalı ayırmalıydıq. Eyni qayda digərində də sadəcə çıxma yazacağım. 6 üstə gəl 1 çıxılsın 2 kök altında 1 vur 6 şəklində yazıram. Buradan da alıram ki, nə qalmalıdır? Kökdə 6 qalmalıdır. Üstə gəl kökdə 1 qalmalıdır. Və digərində də kökdə 6 üstə gəlinsin kökdə 1 qalmalıdır. Burada baxıram ki, kökdə 6'lar biri müsbət, biri mənfidir. İslah olurlar. Kökdə 1 üstə gəl kökdə 1 də bizə verir 2. Çünki kökdən 1-dən nə çıxır? Elə 1-in özü çıxır. Və yaxud da başqa bir misal baxaq. Tamamilə fərqli bir qiymət versin bizə 2-nin əvəzinə. Tutaq ki, verib kök altında 14 üstə gəlinsin 6 kökdə 5.
Buradan 2-ni ayırıram yenə. 2 bu 2-nin əvəzinə 6 yazdım. 6-nı 2 vur 3 şəklində yazıram və bu 3-ü keçirdirəm kökün altına. Olur 4 üstə gəlinsin 2 vurulsun 3. İkinci dərəcənin kökün altına keçəndə olur 9. 9 da 5-ə vursam kök altı ifadə olacaq 45. Yəni fikirləşirəm ki, hansı 2 ədəddir ki, onların cəmi 14-dür, hasili isə 45-dir. Elə baxan kimi görürəm ki, bunlar 9 ilə 5-dir. Yəni 9 ilə 5 toplasam 14 verir. 9 ilə 5-i vursam isə 45 verir. Düsturu əgər açsam, yenə bayaqki kimi yazmalıyam ki, kökdə 9-un kvadratı bizə 9 verir, kökdə 5-in kvadratı 5 verir. Üstə gəlsin 2 vurulsun, 9 vur 5 şəklində bu 2 qat radikalı açmış oluram. Buradan qalır, deməli kök altında 9, üstə gəlinsin kök altında 5. Bu şəkildə misalımız da həll olmuş olur. Belə 2 qat radikallar bu qədər. Keçək ədədin qoşmasına. Ədədin və ya ifadənin qoşması elə bir ədədə və ya ifadəyə deyilir ki, onların hasili rasional ədədə və ya da ifadəyə, rasional ifadəyə bərabər olsun. Bunları hesablarkən aşağıdakı, yəni indi qeyd edəcəyim bəzi müxtəsər vurma düsturlarını bilmək vacibdir. Onlardan biri A kvadratı çıxılsın B kvadratı düsturudur ki, açılış bilirik ki, A çıxılsın B, A üstə gəlinsin B-yə bərabərdir. Məsəl üçün, tutaq ki, bizə misal verib, kökdə 3 çıxılsın kökdə 2, vurulsun, kökdə 3 üstə gəlinsin kökdə 2. Buradan avtomatik olaraq bilirik ki, birinci olacaq kökdə 3-ün kvadratı, çıxılsın kökdə 2-nin kvadratı. O da bizə verir 3 çıxılsın 2, yəni 1. Və yaxud da ifadələrlə versin. Kökdə x çıxılsın kökdə y, vurulsun, kökdə x üstə gəlsin kökdə y. Bərabərdir kökdə x-in kvadratı çıxılsın kökdə y-in kvadratı. Bizə verir x çıxılsın y fərqini. Kublar fərqi. A kubu çıxılsın B kubu. Açılış nəyə bərabərdir? A çıxılsın B, vurulsun A kvadratı, üstə gəlinsin AB, üstə gəlinsin B-nin kvadratıdır. Məsələn, 3-cü dərəcədən ifadə verilsin. Kök altında 3-cü dərəcədən 5, üstə gəlsin 3-cü dərəcədən kök altında 2, vurulsun əksinə, yəni qoşmasına. 3-cü dərəcədən kök altında 5 çıxılsın 3-cü dərəcədən kök altında 2. Bərabər olur. Daha doğrusu qoşmasını buradan əksik yazdım. 3-cü dərəcədən kökdə 5 çıxılsın 3-cü dərəcədən kökdə 5 vurulsun 3-cü dərəcədən kökdə 2, üstə gəlsin 3-cü dərəcədən kökdə 2-nin kvadratı, 5-in kvadratı. Bərabər olur 3-cü dərəcədən kökdə 5-in kubu, üstə gəlinsin 3-cü dərəcədən kökdə 2-nin kubuna. O da bərabərdir 5 üstə gəl 2, 7-yə. İndi kök ilə verilən ədədlərin ya da ifadələrin qoşmalarına baxaq. Tutaq ki, kökdə 2 verilib. Kökdə 2-nin qoşması ilə bərabər olur kökdə 2-yə. Hasili isə kökdə 2 vur kökdə 2 bərabər olur 2-yə. Kökdə 3 çıxılsın 1-in qoşması kökdə 3 üstə gəl 1-dir. Hasil isə kökdə 3 çıx 1 vurulsun kökdə 3 üstə gəl 1-dir. Buradan da alırıq ki, kökdə 3-ün kvadratı çıxılsın 1-in kvadratı, kökdə 3-ün kvadratı 3-dür. 3-dən də 1 çıxanda cavab qalır 2. Kökdə A-nın qoşması ilə kökdə A-ya bərabərdir. Hasili kökdə A vurulsun kökdə A-dır, bərabər olur A-ya. N-ci dərəcədən kök altında B üstü M-in qoşması N-ci dərəcədən kök altında B üstündə N çıxılsın M-ə bərabərdir. Buradan da n-ci dərəcədən kök altında B üstü M-i vururam qoşmasına. Yəni n-ci dərəcədən kök altında B üstündə N minus 1-ə bərabər olur. N-ci dərəcədən kök altında B üstündə M üstə gəlsin N çıxılsın M-ə. Burada M-lərin biri müsbət, biri mənfi islah olur. Qalır n-ci dərəcədən kök altında B üstündə N, o da ilə bərabər olur B-nin özünə. Məsələn, misalına baxıram. 3-cü dərəcədən kök altında 5-in kvadratı verilib. Yəni 3-cü dərəcədən nəyə bərabərdir bu? Kök altında 25-ə. İndi 3-cü dərəcədən kök altında 5-in kvadratının qoşması nə olmalıdır? 3-cü dərəcədən kök altında 5-in üstünə 3 çıxılsın 2.
3'dən də 2 çıxanda nə qalır? 1 qalır. Yəni 3-cü dərəcədən kök altında 5 olur bunun qoşması. Hasili də olacaq 3-cü dərəcədən kök altında 5-in kvadratı vurulsun 3-cü dərəcədən kök altında 5 bərabərdir. 3-cü dərəcədən kök altında 5-in kubu, o da bərabərdir elə 5-in özünə. İfadələrin qoşması kökdə x çıx kökdə y-ın qoşması olur. Kökdə x üstə gəlinsin kökdə y. Hasili kökdə x çıx kökdə y vurulsun kökdə x üstə gəl kökdə y bərabərdir. Kökdə x-in kvadratı çıxılsın kökdə y-ın kvadratına, o da x minus y-a bərabərdir. 2-cü dərəcədən kök altında üstə 3-cü dərəcədən kökdə b-nin qoşması isə 3-cü dərəcədən kök altında a-nın kvadratı çıxılsın 3-cü dərəcədən kök altında a vur b üstə gəlinsin 3-cü dərəcədən kök altında b-nin kvadratına bərabərdir. Hasili olur, birbaşa yazaq, bərabər olur elə a üstə gəl b-yə. Yəni birbaşa hasilinin qiymətini yazıram, vurub açmıram. Eyni qayda fərqində isə olur 3-cü dərəcədən kök altında a kvadratı üstə gəl 2-ci dərəcədən kök altında a vur b üstə gəl 3-cü dərəcədən kök altında b-nin kvadratına. Hasili olur a çıxılsın b şəklində. Belə, məxrəcin irrasionallıqdan azad edilməsi. Kəsirin məxrəcini irrasionallıqdan azad etmək üçün onun surət və məxrəcin qoşmasına vurmaq lazımdır. Tutaq ki, bizə misal verib 3 bölünsün kök altında 5 kökdə 2. Burada məxrəci irrasionallıqdan azad etmək üçün məxrəcin qoşması, yəni kökdə 2-nin qoşmasına həm surəti, həm də məxrəci vururam. Yəni 3 vurulsun kökdə 2 bölünsün 5 kökdə 2 vurulsun kökdə 2. Kökdə 2-nin kökdə 2 vuranı 2 alıram. Yəni 5 vur 2. Surətdə 3 kökdə 2 olduğu kimi qalır. 3 kökdə 2 bölünsün 10 şəklində məxrəc irrasionallıqdan azad olmuş oldu. Və yaxud da 1 bölünsün kökdə 5 çıxılsın 2 ifadəsi verilib. Burada yenə surəti məxrəcin qoşmasına vururam. Məxrəcin qoşması 5 üstə, kökdə 5 üstə gəl 2-dir. Məxrəci də vururam, yəni olur kökdə 5 çıx 2 vurulsun, kökdə 5 üstə gəlinsin 2 şəklində. Bərabərdir, kökdə 5 üstə gəl 2 yerində qalır. Məxrəcdə olur kökdə 5-in kvadratı. Demək, kökdə 5-in kvadratı çıx 2-nin kvadratı. Kökdə 5-in kvadratı 5-dir, 2-nin kvadratı 4-dür. Burada məxrəcdə qalır 1, surətdə də kökdə 5 üstə gəl 2 qalır. Yəni cavab elə oldu. Kökdə 5 üstə gəlinsin 2 şəklində. Keçək. Bircə dəqiqə. İrrasional ədədin tərsi var. Tutaq ki, ifadə kökdə 2-dir. Onun tərsi olur 1 bölünsün kökdə 2. 1 bölünsün kökdə 2 şəklində baxıram bunun tərsinə. İrrasionaldan azad etsəm, həm məxrəci, həm də surəti məxrəcin qoşmasına vururam. Olur tərsi kökdə 2 bölünsün 2. Hasil 1-ə bərabər olmalıdır. Yəni kökdə 2-ni vursam 2 kökdə 2-yə, kökdə 2-ni kökdə 2-yə vururam 2, 2-ni 2-yə böləndə alıram 1. Və yaxud da 3 çıx kökdə 7 böl 2-nin tərsinə baxıram. Bunun tərsi olur məxrəcin surətin yerini dəyişirəm. Yəni surətdə 2 olur, məxrəcdə 3 çıxılsın, kök altında 7-ni almış oluram. Bəs bu nəyə bərabərdir? Bərabərdir. Məxrəci irrasionaldan azad edirəm. 2 vurulsun, 3 üstə gəlsin. Kök altında 7 bölünsün. 3 çıx kökdə 7-ni vururam. 3 üstə gəlinsin. Kök altında 7. O da bərabərdir. Bu da bərabərdir. Demək, buradan vurub açsam, surətdə 2 vurulsun, 3 üstə gəlsin, kökdə 7 yerində qalır. Məxrəcdə olur 3-ün kvadratı, yəni 9 çıxılsın, kökdə 7-nin kvadratı, yəni elə 7. Məxrəc olur 2, surət olur 2 vurulsun, 3 üstə gəlinsin, kökdə 7. Burada 2-lər ixtisar gedir. Qalır 3 üstə gəl, kökdə 7. Hasili isə bizə verəcək 1-i. İndi hasilinə baxsam əgər, ədədim nə idi? 2-də 3 çıx kökdə 7. Bunu vururam tərsinə, yəni 3 üstə gəlinsin kök altında 7-yə. Bu zaman nə olmalı? Surətə vurmalıyam da ədədləri. Surətə vuranda 3-ün kvadratı olur 9, kökdə 7-nin kvadratı 7. Böl 2. 9-dan 7 çıxıram 2, 2-ni də 2-yə böləndə alırıq 1, hasilimiz elə 1 olmuş oldu. Daha sonra kökdə 6 bölücün tərsinə baxıram. Tərsi 3 bölünsün, kökdə 6-dır. İrrasionaldan azad edirəm. 3 kökdə 6 bölünsün 6 olur. İxtisar gedir. Kökdə 6 bölünsün 2 almış oluram. İndi hasilə baxsam əgər, kökdə 6 böl 3 vurulsun 2-də kökdə 6.
bərabərdir. 6-da kökdə 6-nı da 6-ya vuranda 6 eləyir. Hasil bizə vermiş olduğu bir qiymətini. Keçək tam və kəsir hissəyə. Tam və kəsir hissənin sırfında burada baxırıq. İrrasional ədədlərdə tam və kəsir hissəyə, normal adi ədədlərdə, mənfi və müsbət ədədlər daha doğrusu tam və kəsir hissənin izahına həqiqi ədədlər mövzusundan baxa bilərsiniz. İrrasional ədədi bizə verib kök altında 2. Tutaq ki, kök altında 2-yə baxıram. Kök altında 2-nin tam hissəsi olur 1. Kəsir hissəsi isə olur kökdə 2 çıxılsın 1. Buradan kökdə 2 təqribən nəyə bərabərdir? 1 tam onda 4-ə. Ona görə buradan 1 olur bizdə tam hissə. Kəsir hissəni tapanda isə kəsir hissəni tapmaq üçün ədəddən çıxmaq lazımdır tam hissəni. Biz bu şəkildə demək tapa bilərik kəsir hissəni. Yəni kəsir hissəni tapanda ədəddən tam hissəni çıxırıq. Baxaq başqa bir misal nümunəyə. Tutaq ki, verib bizə kökdə 3-ü. Kökdə 3-də tam hissə 1-ə bərabərdir. Kəsir hissə də olacaq. Ədəd nədir? Kökdə 3. Kökdə 3-dən çıxıram, tamı olur. Kəsir hissəm 1. Və yaxud da başqa bir ədədə baxıram. 2 kök altında 3. Kök altında 3, kök altında 12 deməkdir. Kök altında 12 təqribən 3 tam neçədirsə, tam hissə olur 3, kəsir hissə olur kökdə 12 çıxılsın 3. Və yaxud da mənfi kök altında 19. Tam hissə olur mənfi 5, kəsir hissə olur 5 çıxılsın kökdə 19. Bu şəkildə tam və kəsir hissəni tapa bilərik. Keçək köklü ifadələrdə modulla əlaqəli bəzi qeydlərimizə. Tutaq ki, n-ci dərəcədən kök altında a üstü n-dir. Əgər n, yəni kökün dərəcəsi cüt qiymət alarsa, kökdən modulda a şəklində qiymət çıxardıq. Yəni hər zaman müsbət olmalıdır. Tutaq ki, baxaq bir belə misala. 4-cü dərəcədən kök altında a üstündə 4-dür. Biz bunu modulda a şəklində çıxardırıq çölə. Əgər a sıfırdan böyük olarsa, bu zaman modul a bərabər olur elə a-ya. Yox, əgər a sıfırdan kiçik olarsa, bu zaman deyirik ki, 4-cü dərəcədən kök altı a üstü 4 bərabərdir modul a-ya, o da bərabərdir mənfi a-ya. Əgər n-ci dərəcədən kök altında a üstü n bərabərdir a ifadəsində n tək ədəd olarsa, yəni qüvvət dərəcə tək olarsa, tutaq ki, 3-cü dərəcədən kök altında a üstü 3 bərabər olur a-ya. Və yaxud da 5-ci dərəcədən kök altında a üstü 5 bərabər olur a-nın özünə. Mənfi olsa mənfi kimi, müsbət olsa da müsbət kimi biz onu kökün altından çıxarırıq. Əlavə olaraq belə bir qeydə baxaq. Tutaq ki, bizə verib modul x üstəgəl modul y bərabərdir 0. Modul x üstəgəlsin modul y kiçik bərabərdir 0 olduqda x-i da y-i da 0-a bərabər edib yazıb həll edirik. İlk modul x və modul y ifadələri qarşılıqlı əks ədədlər ola bilmədiyi üçün hər bir ifadə ayrı-ayrılıqda 0-a bərabər olmalıdır ki, onun cəmi də 0 olsun. Tutaq ki, baxırıq belə bir misala. Modulda x minus 3 üstəgəl modulda y üstəgəl 4 bərabərdir 0. Həm x çıx 3-ü bərabər edirəm 0-a, həm də y üstəgəl 4-ü bərabər edirəm 0-a. Buradan x-in qiymətini alıram 3, buradan y-in qiymətini alıram mənfi 4. Yerinə gətirib qoyanda cavablar 0 olmuş olur. Və yaxud da başqa bir qeydə baxaq. Cüt dərəcədən 2n dərəcədən kök altında x üstə gəlsin. 2n dərəcədən kökdə y bərabərdir 0. N burada natural ədəd olmalıdır və yaxud da yenə 2n dərəcədən kökdə x üstə gəlir 2n dərəcədən kökdə y kiçik bərabərdir 0. 2 dənə tənlik verilib. Yəni belə bir şərt verildiyi halda yenə x bərabərdir 0, y bərabərdir 0 yazıb həll etmək lazımdır. Tutaq ki, baxıram yenə digər bir misala. Burada da yenə yazmalıyam ki, x üstəgəl 6 bərabərdir 0. Y çıx 2 bərabərdir 0. Buradan alıram y 2-dir, x də bərabərdir mənfi 6-dır. Bu şəkildə. Davam edək həndəsi orta. Həndəsi orta n sayda ədədin kök altında n-ci dərəcədən hasilidir. Yəni ədədlərin həndəsi ortasını tapmaq üçün həmin ədədlərin hasilini kök altında, sayı isə kökün dərəcəsini yazıb hesablayırıq. Tutaq ki, bizə ədədlər verilib. B1, B2,
B3 və sair Bn. Bu şəkildə ədədlər verilir və bizdən həndəsi ortanı istəyir. Ədədlər hansı saydadır? N sayda. Bu zaman həndəsi orta olur. N-ci dərəcədən kök altında B1 vurulsun B2, vurulsun B3, vurulsun nöqtələr, vurulsun Bn şəklində. Tutaq ki, ədədlərimiz 2, 4 və 8-dir. Bunun həndəsi ortanı istəyirsə yazırıq 3-cü dərəcədən, çünki 3 dənə ədədimiz var. Kök altında 2 vur 4 vurulsun 8. Bu da bərabər 3-cü dərəcədən kök altında 64. O da bizə verir 4-ü.